Nə gözəl bir ömür düşdü bəxtimə, tam uyğun ruhuma dəst-i xəttimə, münasib xoşgörüm məhəbbətimə, yoxsa bu dünyadan özüm bezərdim. Ömrüm rəngli keçdi, illər fərqli, birisi nəşəli, birisi dərdli, birisi tərtəmiz, birisi ərpli, hamısına qurbanlıq özüm verərdim. Yaşlandım, bir ömür yaşadım demək, İl-ilin üstünə yaş attım demək, nə yaxşı yaşadım, yaşattım demək, yoxsa qalan ömrə çözüm gəzərdim. Dünyadan bir şey yox əldə qalası, savabdı, günahdı aparılası, cənnət cəhənnəmdə tanrı cəzası, yoxsa istədiyim özüm seçərdim. Yaradan yaradıb həyatı şirin, yuyub təmizləyib his pasın, kirin, dünyadan görmədim tam doyan birin, yoxsa imkan tapıb sözüm deyərdim. Həyat dad məzədi ağız dadıma, amma qısa yazıb yazan yazıma, düzü ölüb getmək dəyir adama, yoxsa deyilməmiş özüm gedərdim.